Axşamınız xeyir. ATV xəbərin saat 20:30 buraxılış efirdə. Studiyada mənim Aytən Səfərova. Əvvəlcə bu saat olan əsas xəbərlərə nəzər salaq, ardınca təfərrüat ilə. Prezident İlham Əliyevin göstərişi ilə yeni tikilən binaların birinci mərtəbəsində uşaq bağçaları açılacaq. Bu yolla biz gələn 3-4 il ərzində uşaq bağçası problemini həll edəcəyik. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Shopping Festivaldan gözlənilən gəliri açıqladı. Şüvəlan qəsəbəsində məcburi köçkülərin məskunlaşdığı yataqxana hər an uça bilər. Sakinlər gecəni çadırlarda keçirdi. Böyük yetkilik dövlətləri ortaq məxrəcə gəldi. Suriyanın gələcəyində Əsədə yer yoxdur. Türkiyədə zirehli texnikaların təmiri sexində güclü partlayış, ölən və yaralananlar var. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev kənd təsərrüfatının inkişafı ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla Maliyyə Sabitlik Şurasına kənd təsərrüfatında innovativ və girovsuz kreditlərin tətbiqi mexanizmlərinin hazırlanması, girov bazasının genişləndirilməsi, sığorta sistemi ilə bağlı mövcud qanunvericiliyin təkmilləşdirilməsi, sığorta fondunun yaradılması imkanlarının dəyərləndirilməsi, karantin rejiminin tətbiqi ilə bağlı kənd təsərrüfatı istehsalçılarına dəymiş maddi zərərin ödənilməsi mexanizminin yaradılması, aqrar sahədə investisiya mühitinin yaxşılaşdırılması və sair tapşırıqlar verilib. Prezident İlham Əliyev Türkiyənin sabiq prezidenti Abdullah Gül'ü qəbul edib. Dövlət başçısı Abdullah Gül'lə Bakıda, Türkiyədə və başqa ölkələrdə keçirdiyi görüşləri məmnunluqla xatırlayıb. Azərbaycan hər zaman bizim qəlbimizdə, könlümüzdədir deyən qardaş ölkənin sabiq dövlət başçısı Abdullah Gül isə Türkiyədə baş nazir və prezidentlərin, o cümlədən özünün də ilk xarici səfərlərini Azərbaycana etməsindən məmnunluğunu ifadə edib. Abdullah Gül ölkəmizə hər gəlişi zamanı Azərbaycanın sürətli inkişaf etdiyinin və daha da gözəlləşdiyinin şahid olduğunu vurğulayıb. Söhbət zamanı Azərbaycan prezidenti İlham Əliyev son bir neçə də ölkədə müxtəlif sahələrdə həyata keçirilən geniş miqyaslı islahatlarla bağlı məlumatları da diqqətə çatdırıb. Prezident İlham Əliyevin göstərişi ilə yeni tikilən binaların birinci mərtəbəsində uşaq bağçaları olacaq. Nazirlər Kabinetinin ilin birinci rübünün yekunlarına və qarşıda duran vəzifələrə əsr olunan iclasında dövlət başçısı bu haqda danışıb, həmçinin valyuta ehtiyatının artması və taxıl istehsalı məsələlərinə də toxunulub. 2017-ci ilin birinci rübündə valyuta ehtiyatlarımız 1 milyard dollar səviyyəsində artaraq 38,5 milyard dollar təşkil edib. Prezident İlham Əliyev iclasda bildirib ki, aparılan islahatlar 2017-ci ili də uğurla başa vuracağımıza ümid verir. Amma makroiqtisadi sabitliyi möhkəmləndirmək üçün süni qiymət artımına yol verilməməli, istehlak qiymətləri nəzarət altında olmalıdır. Dövlət başçısı inşaat sektorunda aparılan işlərdən də danışıb. Hal-hazırda mənə verilən məlumata görə Bakı şəhərində 300-dən çox yeni hündür mərtəbəli bina tikilir. Mən yerli icra orqanlarına, sahibkarlara bir daha müraciət edirəm ki, onlar bu işi düzgün təşkil etsinlər. Sahibkarlar təşəbbüs göstərsinlər, yerli icra orqanları isə öz növbəsində onlara şərait yaratsınlar, köməkliyi göstərsinlər. Yeni hündür mərtəbəli binaların tikintisi həm də bağça probleminin həllinə kömək edəcək. Birinci mikrorayonda artıq layihə hazırlanıb. Mən xüsusi tapşırıq vermişdim ki, yeni tikilən, xüsusilə o sökülən binaların yerində tikilən binaların birinci mərtəbəsində mütləq uşaq bağçası nəzərdə tutulsun və beləliklə 75 bu yolla tikilən binanın hər birində, onun birinci mərtəbəsində uşaq bağçası olacaqdır. Bu il sənaye istehsalı əsas prioritet istiqamətlərdəndir. Prezident İlham Əliyev diqqəti 100 milyonlarla dollar sərmayə qoyulan Sumqayıt Kimya Sənaye Parkında yaradılmaqda olan Sokar Polimer Zavoduna yönəldir. Biz indi bütün demək olar ki, hazır plastik məhsullarını xaricdən idxal edirik. Ancaq bu Sokar Polimerin işə düşməsindən sonra hazır məhsulu Azərbaycanda istehsal etmək üçün yaxşı imkanlar yaranır. Və bu, biznes üçün də çox gəlirli bir sahə olacaq. Bu il kənd təsərrüfatı yenə diqqət mərkəzində olacaq. Cari il 150 min hektar yeni torpaq sahəsinin suvarılması, əkin sahələrinin genişlənməsi ilə nəticələnəcək. Bu sahədə böyük təcrübə toplanmış ölkələrin təcrübəsini biz gətirməliyik, ondan istifadə etməliyik. Hansı sahədə, hansı bölgədə, hansı məhsul yetişdirilməlidir? Yəni, bundan sonra da kör təbii yox. Ancaq fərdi qaydada buna biz yanaşmalıyıq və subsidiya məsələləri də buna görə hesablanmalıdır.
Prezident İlham Əliyev kənd təsərrüfatı ilə bağlı taxılçılıq sahəsində problemlərin hələ də qaldığını bildirir. Necə olur ki, biz taxılçılığa 1 milyon hektar torpaq ayırmışıq, amma özümüzü ərzaq buğdası ilə təmin edə bilmirik. Bu sadə səslənsə də bu sualın arxasında bir çox məqamlar var. Çünki mənə verilən məlumata görə hər il haradasa 300 milyon biz idxala pul ayırırıq. Digər önəmli məsələlərdən biri qeyri neft sektorunun istehsal etdiyi malların ixracı ilə bağlıdır. Prezident İlham Əliyev bildirir ki, ənənəvi olan ixrac bazarlarına daha geniş çeşiddə məhsul çıxarmalıyıq. Eyni zamanda yeni ixrac bazarları axtarılmalıdır. Bu il sahibkarlığın inkişafı ilə bağlı 50 milyon manat məbləğində güzəşli kreditlər də veriləcək. Vacib məqamlardan biri də imzalanan sərəncamların düzgün icrasına nəzarətdir. Əhalinin təmiz içməli su ilə təmin edilməsi üçün 270 layihə, kiçik layihə icra edəcəyik. Bütün o rayonların, kəndlərin adı göstərilir. Və mən xahiş edirəm o kəndlərin sakinlərindən ki, onlar da nəzarət eləsinlər. Bax, götürsünlər o sərəncamı, baxsınlar. Əgər onların kəndi o siyahıda varsa və o iş görülmürsə, dərhal məlumat versinlər. Yerli icra orqanlarına, prezident administrasiyasına və əlbəttə ki, o əgər o işdə hansısa bir qüsur olarsa, müvafiq qaydada bu qüsuru buraxan şəxslər cəzalandırılacaq. Mən bunu ona görə deyirəm ki, bax, ictimai nəzarət güclənsin. Aygün Rəddinova, ATV Xəbər. Mən hər zaman vətənim, torpağım üçün canımdan keçməyə hazıram. Həmişə özümü arzu etmişəm ki, vətənim üçün şəhid olum. Gizir Pəncəli Teymurov öz toyunda belə arzu etmişdi, arzusuna çatdı. Şəhidlik zirvəsinə yüksəldi. Aprel şəhidlərinin anım tədbirləri davam edir. Bu qələbədə xüsusi igidlik göstərən milli qəhrəmanımız polkovnik leytenant Murad Mirzəyevin də əziz xatirəsi yad edilib. Vətən sənin. Aprel döyüşlərində xüsusi igidlik göstərən polkovnik leytenant Murad Mirzəyev ordumuzun sayılıb seçilən zabitlərindən olub. 5 dil bilən Murad Amerika Birləşmiş Ştatları, Rumıniya və İordaniyada hərbi təlimlərdə iştirak edib. Şəhidin Yasamal rayonunda vaxtı ilə yaşadığı binada indi onun barəliyefi yer alıb. Çıxış edənlər Murad Mirzəyevin igidliyindən danışdılar. Göstərdiyi qəhrəmanlığa görə o, Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Murad tək bizim evladımızdır. Yəni, 14 yaşından bizim evladımız döyürdü. O, 14 yaşından 20 yanvar 90-cı il hadisələrindən sonra qəti qərar qəbul edir ki, mən hərbiçi olacağım. Arda 8 xarici ölkədə təhsil aldı və hərbi təlimlər keçdi. 5 xarici dil bilirdi. Həmişə özümə arzu eləmişəm ki, vətənim üçün şəhid olum. Azərbaycan Respublikasının üç rəngli ay ulduzlu bayrağı ilə bükülüb tabutum dəfn olmağa getsin. Ən xoş günündə belə özünə şəhidliyi arzuladı. Bu sözləri toyunda dilə gətirdi. Aprel döyüşlərində düşmənə sarsıcı zərbələr vuran Gizir Pəncəli Teymurov bir vaxtlar arzuladığı şəhidliyi qazandı. İgidliyə görə medalı ilə təltif olundu. Pəncəli uşaq ikən o 3-4-cü sinifdə oxuyanda o arzu elədi özünə ki, hansı ki, Xucalı hadisəsi olmuşdu. O özünə arzu etmişdi ki, mən gedim, hərbiçi olum, onların qanını alım, ermənilərin. Elə də oldu. Mən çox fəxr edirəm ki, bizim rəşadatlı, güclü ordumuz var, onu torpaqlar geri götürəcək. Doğulduğu Astara rayonunun Əzərud kəndində şəhidin anım mərasimi keçirildi. Yaxınları, dostları Pəncəli Teymurovun igidliyindən, ermənilərin texnika və canlı qüvvəsini necə məhv etdiyindən danışdılar. Tovuzun Bayramlı kəndində isə aprel döyüşlərində şəhid olan Mirsalam Cəfərov anılıb. Mərasimdə ictimaiyyət nümayəndələri şəhidin döyüş yoldaşları iştirak edib. Qeyd olundu ki, Mirsalam Cəfərov döyüşlərdə şücaəti ilə seçilib, igidliyə görə medalı ilə təltif olunub. Talış döyüşlərində, o Göranboy döyüşlərində iştirak edib. Bir neçə gün döyüşdə olublar, ikisi axşamı, üçünə keçən gecə şəhid olub. Mən oğlumla fəxr edirəm ki, torpaq uğrunda, vətən uğrunda şəhid olub. Aprel döyüşləri zamanı qəhrəmancasına şəhid olan baş leytenant Cavid Dədəkiyev isə doğulduğu İmişli rayonunun Qaralar kəndində anıldı. Mərasimdə çıxış edənlər Cavidin vətənpərvər, vətənini sevən bir zabit olduğunu vuruladılar. Şəhidin döyüş yoldaşları onun gənc nəsillə nümunə olduğunu qeyd etdilər. Vətən, başın sağ olsun, fəxr edirəm. Cavid kimi vətənpərvər,
vətəni üçün bütün arzuların üstünə xətt çəkən oğlanlarımız var. Cavid demək olar ki, öz şəxsi heyətinə, komandirlərə, öz silahdaşlarına nümunə olacaq bir zabit idi. Allah da Allah ona gəni-gəni rəhmət eləsin. Qeyd edək ki, Cavid Dədəkiyev igidliyə görə medalı ilə təltif edilib. Elvin Dəmirli, Vüqar Məmmədov, ATV Xəbər. Şivalan qəsəbəsində məcburi köçkünləri məskunlaşdığı yataqxana binası hər an uça bilər, ona görə də binanın təcili boşaldılması barədə qərar qəbul edib. Sakinlər üçün artıq binanın həyətində çadırlar da qurulub. Onlar bu gecəni çadırlarda keçirdilər. Hələ qarşıdakı 60 gün müddətində də çadırda yaşamalı olacaqlar. Söhbət Şivalan qəsəbəsindəki vaxtilə energetiklərin yaşadığı yataqxanada məskunlaşan 143 məcburi köçkün ailəsinin taleyindən gedir. Binanın yaşayış üçün yararsız vəziyyətə düşməsi onların 40-a yaxın çadırda yerləşdirilməsi ilə nəticələnib. Fövqəladə Hallar Nazirliyinin xilas edicilərini xəsarətsiz təxliyə etdiyi məcburi köçkünləri polis mühafizə edəcək. Çadırlarda onlar üçün hər cür şərait yaradılsa da, məcburi köçkünlər tezliklə köçürülmələrini istəyirlər. Bəli, hər bir şəraiti dözürük. Amma ki, bu uşquna dözmürük. Çadırda yaşamaq mümkündür. Görürük, külək əsir, şimşək çaxır, yağı çaxır. Gedirik də çadıra. Qorxumuzdan gedirik ki, valideynlər səhər uşağı məktəbə aparanda özləri yendirir. Pləkana ilişir, hamısı məyəllaq gedir ora. Biz də deyirik ki, biraz ki, heylədi, bizi köçürsünlər. Çadırların qurulduğu ərazidə təcili tibbi yardım maşınları 3 növbəli səyyar xidmət də göstərir. Hər şeyinə təmin olunmuşluq var, bintimiz var, pambıqımız var, mazlarımız var, siroplarımız var indi uşaqlar üçün, sonra şipriz, avadanlıqlar, ilk yardım üçün lazım olan bütün dərmanlarımızdan təhsiz olunmuşluq. Xeyr, heç bir əsas yoxdur. Təzqim 270-ə qalqıb ölçür, iğnə də vurur. Tabından artıqını eləməklər. Qeyd edək ki, energetika pansiyonatı adlanan bu yataqxana qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin balansındadır. Komitədən bildirilib ki, işlər görülür, yaxın 2 ay ərzində binada yaşayan sakinlərin köçürülmə məsələsi tam həllini tapacaq. Zümrüt Tahirqızı, Vüqar Xanlarova, Aygün Nurəddinova, ATV Xəbər. Bakıda keçirilən shopping festival təkcə əcnəblər deyil, yerli vətəndaşları da alış-verişə həvəsləndirəcək, bu da dövlət büdcəsinin gəlirlərinin artımına töhfə verəcək. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev ilin sonuna qədər festivaldan gözlənilən gəlir açıqlayıb. Bizim ehtimalımız göstərir ki, bu ilin axırına qədər yalnız dövlət büdcəsinə təxminən 50 milyon manata qədər vəsait daxil olacaq. Amma bu, yəni dövlət büdcəsinə dövriyə öz-özlüyündə indi təsəvvür edin ki, heç olmasa 3-4 dəfə çox olmalıdır. Tiflisdə Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının İqtisadiyyat, Ticarət, Texnologiya və Ekologiya Məsələləri üzrə Komitəsinin 48-ci iclası keçilib. Tədbirdə Azərbaycan, Gürcüstan, Yunanıstan, Moldova, Rumıniya, Rusiya, Türkiyə, Ukrayna və digər ölkələrin nümayəndə heyətləri iştirak edib. İclasda yeni və bərpa olunan enerji mənbələri layihəsi təqdim edib. Çıxış edən Millət Vəkili Mətbuat Şurasının sədri Əflatun Amaşov Azərbaycanda yeni enerji mənbələrinin inkişafına söz açıb. İclasda həmçinin Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyası baş katibi Asif Hacıyev Azərbaycan torpaqlarının bugün işğal altında olmasının iqtisadiyyata da öz mənfi təsirini göstərdiyini bildirib. Bu bir imkandır dünyaya bir də səsləndirmək ki, Azərbaycan böyük belə bir problemi var. Bu böyük ölkə üçün böyük bəladır. Baxın, ölkə iqtisadiyyatına nə qədər böyük zərbə vurulubdur. Və mənim üçün çox təəccüblüdür ki, bəzi ölkələr dünya ümumiyyətcə Azərbaycanın bu böyük problemini torpaqlarının 20% işğalını görmürmü, yoxsa görmək istəmir? Buraxılışımız davam edir. İtaliyanın Lukka şəhərində böyük yeddili ölkələrinin xarici işlər nazirlərinin toplantısı başa çatıb. Suriya, Rusiya və Şimali Koreya ilə bağlı məsələlərin müzakirə olunduğu görüşdə diplomatlar bir neçə mövzu barədə razılığa gəlib. Suriya ilə bağlı xüsusi toplantıdan sonra açıqlama verən Fransanın xarici işlər naziri Jean-Marc Ayrault bildirib ki, G7 ölkələri prezident Bəşər Əsədin ölkənin gələcəyində yeri olmadığı barədə həmfikirdir. Onun sözlərinə görə rejim dəyişikliyi olmadan böhranın diplomatik yolla həlli variantı mümkün deyil. Böyük yeddili dövlətləri Suriya və Rusiya qarşı yeni sanksiyaların tətbiq olunması barədə də razılığa gəlib.
Suriyada Bəşər Əsəd rejiminə qarşı yeni hücumların təşkil olunması istisna deyil. Ağavi mətbuat katibi Sean Spicer belə açıqlama ilə çıxış edib. Mətbuat katibinin sözlərinə görə prezident Donald Trump bu cür hallara gözü yummayacaq. Uşaqlara kimyəvi silahlarla hücum edib günahsız insanları zəhərli bombalarla hədəf alsanız, Trumpdan qarşılıq görəcəksiniz deyə bildirib. Sean Spicer qeyd edib ki, Vaşinqtonun yaxın şərdəki əsas məqsədi IŞİD terror təşkilatını məhv etməkdir. Lakin Əsədin hakimiyyəti dövründə Suriyada sabitliyin bərpa olunacağına ümid etmirik. Sonu. Bu arada Rusiya Prezidenti Vladimir Putin Dəməşq ətrafı və digər bölgələrdə təxribatların hazırlandığına dair açıqlama verib. İtaliyalı həmkarı Sergio Mattarella ilə görüşü zamanı o bildirib ki, baş verənlər İraqın işğalını xatırladır. Suriyada daha iki Rusiya hərbçisi həlak olub. Rusiyanın Müdafiə Nazirliyinin açıqlamasında qeyd olunur ki, hadisə minanın partlaması nəticəsində baş verib. Patlayış zamanı daha bir Rusiyalı əsgər yaralanıb. Hadisənin hansı şəraitdə qeydə alınması barədə məlumat verilmir. Bununla Suriyada həlak olan Rusiyalı hərbçilərin sayı 30-a çatıb. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Rex Tillersonun Moskva rəsmi səfəri başlayıb. Vəzifəyə təyin olunandan sonra ilk dəfə Rusiyaya səfər edən Tillerson həmkarı Sergey Lavrovla bir araya gələcək. Sabah baş tutacaq danışıqlarda Birləşmiş Ştatların Suriyaya qarşı hərbi fəaliyyəti müzakirə olunacaq. Güman edilirdi ki, dövlət katibinin səfəri Rusiya-Amerika münasibətlərinin normallaşması istiqamətində vacib addım olacaq, lakin Vaşinqtonun Suriyaya raket zərbələri endirməsi müzakirələrin istiqamətini dəyişəcək. Danışıqlarda həmçinin Şimali Koreya böhranı, Ukrayna münaqişəsi və Liviya məsələsi də müzakirə olunacaq. İraqın şimalındakı Kürt regional administrasiyası bu ilin sentyabrında müstəqili ilə bağlı referendum keçirəcək. Ötən həftə Bağdada səfər edən Kürt nümayəndələr, İraq prezidenti, baş naziri və parlament sədrini səsvermənin tarixi və keçilmə qaydaları ilə bağlı məlumatlandırıb. Mərkəzi hökumətin məsələ cavabı isə məlum deyil. Bu arada Kərkükdə bayraq qalmaqalına son qoyulub. Türkiyə mətbuatının Kərkükdəki mənbələrə istinadən yaydığı xəbərə görə dövlət idarələrindən asılan Kürt regional administrasiyasının bayraqları endirilib. Kürt rəsmilərin bu məsələdə geri addım atmasının səbəbi açıqlanmır. İran İslam Respublikasında prezidentliyə namizədlərin qeydiyyatına başlanıb. Ölkə konstitusiyasına görə prezidentliyə yalnız kişi cinsinin nümayəndələri namizədliyini verə bilər. Lakin onlar siyasi və dini baxışlara, idarəçilik bacarığına sahib İran vətəndaşları olmalıdır. Qeydiyyat işləri 5 gün davam edəcək, seçkilər isə mayın 19-unda keçiriləcək. Qeyd edək ki, bu İranda sadəcə 12-ci prezident seçkiləri olacaq. Hazırki dövlət başçısı Həsən Ruhaninin də seçkilərə qatılacağı dəqiqdir. Türkiyənin Diyarbakır şəhərində güclü partlayış baş verib, əvvəlcə hadisənin terror aktı olduğu güman edilsə də, sonradan partlayışın zirehli texnikaların təmir olunduğu sexdə baş verdiyi məlum olub. Nəticədə bir nəfər həyatını itirib, ondan çox insan yaralanıb. Hadisəyə münasibət bildirən Daxili İşlər Naziri Süleyman Soylu faciənin təmir olunan avtomobildən qaynaqlandığını qeyd edib. Partlayışın təsir qüvvəsindən ətrafdakı bina və maşınlara ciddi ziyan dəyib. Bir neçə gün öncə 28 yaşlı gənc liftin şaxtasına düşərək həyatını itirdi. İlk dəfə deyildi ki, belə bir hadisə yaşanır. Səbəb nədir? Burada ehtiyatsızlıq əsas səbəbdir, yoxsa liftlərlə bağlı problemlər belə faciələri yol açır. Növbəti sujetdə bu məsələni araşdırmışıq. 3 gündür ki, liftin qapıları belə açıq saxlanılıb, işləmir. Bu binada mənzillərin birində fəhlə işləyən 28 yaşlı Nurlan Həsənov məhz bu liftin şaxtasına düşüb ölüb. Xətai rayonu Xudu Məmmədov küçəsi 18 ünvanındakı hündür mərtəbəli binanın sakinləri həmin hadisədən sonra evlərinə piyada qalxıb düşməyə üstünlük verirlər. Sən demə lift uzun müddətdir ki, nasaz durumda olub. Çox vaxtı bir də görürsən ki, gedirsən liftdən, liftin qapıları məsəl üçün birdən-birə dayanır, aralı qalır. Nə çıxa bilirsən, nə heç saatlarla gözləyirsən kimsə gəlsin. Lift çox belə bərbad gündədir bu kompleksdə. Binanın sakinlərini təcrübləndirən odur ki, insan ölümü baş verəndən sonra hər hansı şərt qoyulmadan lifti təmir etmək yerinə onlardan çəkinmədən əlavə pul yığmağa başlayıblar. Bildiriblər ki, pul yığın, yeni lift alın. Bir liftin ümumiyyətlə istismar müddətinin 25 il olduğunu nəzərə alsaq, 2001-ci ildə istifadəyə verilən binadakı liftin 9 il tez dəyişdirilmə tələbinin qoyulması da təcrüblü görünür. Hadisədən sonra bizə dedilər ki, lifti düzəltmək istəyirsinizsə 30 min özünüz yığın, sakinlər, liftləri düzəldin. Hər an həyat təhlükəsi ilə biz çıxıb düşürük. Lift belə-belə əsir. Aydın. Bəs burada kommunal xidmətə pul yığılır mı sizdən? Yığılır. Aylıq 20-30 manat civarında bir şey. Amma ki baxılmır. Heç bir şey baxılmır. Binanın məxsus olduğu Tikmat MTK-nın ofisinin qapıları da elə bir insanın həyatına son qoyan liftin qapıları kimi açıq qalmışdı.
İçəridə isə bir nəfər belə olsun yox idi. Sakinlərin adını tez-tez çəkdikləri, şirkətin İsa adlı məsul şəxsi isə telefon zənglərinə də cavab vermədi. Halbuki hər sakindən 20-30 manat yığarkən o məhəllədə tez-tez görünüb. Bu binaya müqavilə əsasında lift xidməti göstərən Real Lift Service MMC-nin rəhbəri Tufan Səmədovun sözlərinə görə mütəmadi olaraq texniki qulluq göstərilib. İddia edir ki, lift nasaz olmayıb. O ki, qaldı bədbəxt hadisəyə, onlar da hamı kimi ekspertizanın rəyini gözləyir. Nəyə görə baş verməyin? Bayaq dedim, o Ədliyyə Nazirinin ekspertizalar, ekspertləri orada işləyirlər. Yəni, onlar rəy verədilər ki, bu nədən olub? Mövzuya qaydacaq. Əhməd Məmmədov, Səbuhi Mustafayev, ATV Xəbər. Yararsız kalbasa və sosiska məhsulları satan Bakı şəhər sakinləri Nicat Babaşı və Vüqar Səlimov saxlanılıb. Binəqədi rayonu ərazisində həmin şəxslərə məxsus ambara baxış zamanı müəyyən olunub ki, külli miqdarda məhsul istifadəyə tam yararsızdır. Firmalardan kalbasa sosiska məhsullarını alıb marketlərə satışını eləmişəm. Oradan qaydan vaxtı keçmiş malları müəyyən hissəsini şirkətlərə qaytarmışam. Müəyyən bir hissəsini müştərilər məndən ucuz qiymətə alıblar. ATV Xəbər davam edir. Daşkəsən Filiz Saflaşdırma Açıq Səhmdar Cəmiyyətinin dövlətə məxsus səhmləri satışa çıxarılıb. Əmlak məsələləri üzrə Dövlət Komitəsindən ATV Xəbərə verilən məlumata görə, məsələnin satışa çıxarılmasında məqsəd ölkədə il ərzində 1 milyon ton polad məhsullarının istehsalı, xam maldan sonra məhsula qədər istehsal zəncirinə daxil olan zavodların inşasını təmin etməkdir. Bunun üçün minimum 600 milyon dollar kapital qoyuluşu tələb olunur. Layihənin 5 il ərzində icra olması planlaşdırılır. Bundan başqa investor qarşısında layihənin ümumi investisiya məbləğinin 100 milyon manatlıq hissəsinin dövlət büdcəsinə hissələrlə ödəniş etməsinə dair öhdəlik qoyulub. Qeyd edək ki, 2001-ci ildə Azərbaycan Dağ Mədən Filiz Saflaşdırma Kombinatının bazasında yaradılan Daşkəsən Filiz Saflaşdırma Açıq Səhmdar Cəmiyyətinin dəmir filiz ehtiyatlarının həcmi 270 milyon tondur. Sovet dövründə istifadə edilən qəpiklərin dəyərindən qat-qat artıq qiymətə satılması ilə bağlı xəbərlər dolaşır. Təsəvvür edin, Sovet dövrünün 5 qəpiyini dövriyyəyə buraxılışı ilindən asılı olaraq 40-150 manat arasında satmaq olur. Bu xəbərlərin nə dərəcədə əsaslı olduğunu araşdırmışıq. Ətraflı növbəti sujetdir. Sizdə də Sovet dövrünə məxsus 5 qəpiklik varsa, onu dəyərindən qat-qat baha qiymətə sata bilərsiniz. Elan saytlarında yerləşdirilən bu elanlarda 5 qəpiklik sikkələrin qiyməti 40-150 manat arasında dəyişir. Saytlara elan yerləşdirənlər bildirirlər ki, ili köhnə olan qəpiklər daha bahadır. Səbəb isə bəzi qəpiklərin tərkibində qızıl olması ilə izah edilir. Arxasından bu ərzi olmalıdır. Əsas satılan olardı da. Yəni, baha qeymətə satılan o arxasından bu ərzi olmalıdır. Yəni, Moskvanın buraxılışı. 90-25 qəpiklə 80 dollar yazıq. Kolleksiyaçı Oktay Məmmədli də saytlarda yayılan elanlarla tanışdı. Deyir ki, elanları görəndən sonra kolleksiyasındakı bəzi qəpikləri satmaq qərarına gəlib. 1977-ci illərin qəpikləri o bir 30-35 manat, ondan da yuxarı ola bilər qiymətlər. Amma belə elə pullar var ki, 1 manata qədər, çünki təzədirlər, təzə olanlar ucuz olur həmişə. Elanlarda buraxılış ilinə görə sikkələrin qiyməti də müxtəlifdir. Məsələn, 1972-ci ilin 5 qəpiklik sikkələrini 30 manata almaq mümkündürsə, 1933-cü ilin 5 qəpikliyi təxminən 1000 manata satılır. 1958-ci ilin 5 qəpikliyi isə 2000 manata təklif olunur. Maraqlıdır, Sovet qəpiklərinin, xüsusilə ayrı-ayrı illərə aid qəpiklərin baha olmasının bir əsası varmı? Arxeologiya və Etnografiya İnstitutunun Numizmatika şöbəsinin müdiri Akif Quliyev deyir ki, Sovet dövrünə məxsus qəpiklərin qiyməti süni şəkildə şişirdilir. Çünki Sovet dövründən o qədər də çox vaxt keçməyib. O ki, qaldı qəpiklərin tərkibində qızıl olmasına, Akif Quliyev bu iddiaların heç bir əsasının olmadığını bildirir. Həmin pulların tərkibində müxtəlif necədir bu xəlitələrdəndir. Əsasən mis tərkiblidir. Ondan başqa bunların tərkibində digər deməli paslanmayan metal allara da hətta bürüncdür, gümüş qarışığı da olur. Lakin bu demək deyil ki, onların necə deyirlər o dəyəri o həmin saytlarda göstərildiyi kimi 100 manat, 200 manat, bəzilərində isə 1000 manat civarında göstərilir. Qeyd edək ki, Rusiyada kolleksiya toplayanlar üçün hərrac təşkil edən saytlarda da sözü gedən qəpiklərdən satılır. Lakin bu hərraclarda Sovet qəpiklərinin qiyməti maksimum 10-15 manatdır. Səbuhi Turan, Ramin İsmailov, Vüqar Xanlarov, ATV Xəbər.
4-cü İslam Həmrəli oyunlarına 31 gün qaldı. Əməkdaşlarımız yarış üçün medal dəstləri və bayraqların hazırlama prosesi ilə maraqlanıb, işlərin böyük hissəsi artıq yekunlaşıb. İş başındadır. Vaxt itirmək olmaz. Çünki bugün də daxil olmaqla 4-cü İslam Həmrəyliyi oyunlarına 31 gün qalıb. Bu mühüm yarışın medalları, bayraqları və xatirə medalları Azərsüvenir Məhdud Məsuliyyətli Cəmiyyətində istehsal edilir. Əsas iş demək olar ki, bu hissədən başlayır. Əvvəlcədən hazırlanan möhürlər medalların üzərinə vurulur və növbəti mərhələdə cilalama işləri aparılır. Cilalama sahəsində cilalanır, pardaqlanır, ondan sonra yuyulur, qurudulur və daxil olur gördüyünüz bu sahəyə. Bu sahə qalvanik örtükləmə sahəsidir. Buranın təyinatı medalların üzərinə müvafiq olaraq qızıl, gümüş və bürünc örtükləmə həyata keçirməkdir. Ayrıca medalı götürsək, onun hazırlanmasına sıfırdan başlamaq şərti ilə 5-6 saat vaxt tələb olunur. Medalların hazırlanması prosesinə 2016-cı ilin sonlarında başlanıb. Bu mühüm iş üzərində 70 nəfərdən ibarət komanda çalışır. Artıq 279 medal dəstinin 80% istehsal edilib. Azərsüvenir Məhdud Məsuliyyətli Cəmiyyətinin dizaynerləri tərəfindən xüsusi olaraq hazırlanmış medalların bir üzündə Bakı 2017 oyunlarının loqosu, Azərbaycan xalça naxışları, digər üzündə isə İslam Həmrəyliyi İdman Federasiyasının emblemi əks olunub. Aprel ayın 25-nə kimi bütün bu işləri tamamlayıb, biz bu medalları, xatirə və qalib medallarını Təşkilat Komitəsinə təhvil verməliyik. Çox məsuliyyətli və şərəfli tapşırıqdır, şərəfli işdir. 4-cü İslam Həmrəyliyi oyunlarının açılış və bağlanış mərasimləri və yarışlarının keçiriləcəyi arenalarda istifadə olunacaq bayraqları da Azərsüvenir Məhdud Məsuliyyətli Cəmiyyəti hazırlayır. 2000-ə yaxın bayraq sifariş olunub ki, onun da 70% hazırdır. Xüsusi proqramla bayrağın həm ölçüləri, həm dizaynı yığılır. Ondan sonra bu göstəricilər ötürülür baskı dəzgəxına. Ondan sonra o bayraq verilir tikiş sahəsinə və orada onun qıraqları biçilir. 181-i açılış və bağlanış mərasiminə aiddir. 1800 bayrağa yaxın iştirakçı ölkələrin idman arenalarında asılacaq bayraqlardır. Qeyd edək ki, Azərsüvenir Məhdud Məsuliyyətli Cəmiyyəti bundan əvvəl Bakıda keçirilən 1-ci Avropa oyunlarının, Şahmat Olimpiadasının və Formula 1 yarışlarının medal və bayraqlarını hazırlayıb. Əsmər Nəcməddin qızı Rəşad Ağamalıyev, ATV Xəbər. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdıraq. Sabah Bakıda Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, ara bir tutulacaq, əsasən yağmursuz keçəcək. Gecə və şəhər, daha doğrusu səhər şəhərdə, eləcə də yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağma ehtimalı var. Şimal küləyi gündüz cənub-şərq küləyi əvəz olunacaq. Gecə 7-9, gündüz 13-17 dərəcə isti olacaq. Rayonlarda bəzi yerlərdə şimşək çıxacağı, ara bir yağış, dağlıq ərazilərdə hətta qar yağacağı, duman olacağı gözlənir. Qərb küləyi əsəcək. Gecə 5-10, gündüz 17-22 dərəcə, dağlarda gecə 2 dərəcə, şaxtadan 3 dərəcədək isti, gündüz 6-11 dərəcə isti proqnozlaşdırılır. Qeyri-sabit hava şəraiti aprelin 12-si gündüzədək davam edəcək. Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə və səhər yarımadanın bəzi yerlərində yağış yağacağı gözlənilir. Bölgələrimizdə də arabir yağış yağacağı, dağlıq ərazilərimizdə isə qar yağacağı gözlənilir. Mərkəzə qərb küləyi əsəcək, mərkəzə aran rayonlarında havanın temperaturu 15-20 dərəcə isti, dağlıq rayonlarımızda isə 7-12 dərəcə isti olacağı gözlənilir. Bugünə çatdıracağımız xəbərlər bunları da ATV Xəbərdən dərhal sonra, əlbəttə ki, idman xəbərləri, ardınca isə Məryəm serialının 106-cı bölümü yayımlanacaq. Diqqətlə izləyin. Belə, uşaqları qorun, valideynləri unutmayın. Görüşləri, salamat qalın. Axşamınız xeyir, ATV Xəbər idman buraxılışı ilə davam edir. Futbol üzrə Çempionlar Liqasında bu axşam 1/4 final mərhələsindən start veriləcək. İlk oyun günündə 2 maç keçiriləcək. Turində Juventus Barcelonanı qəbul edəcək. Vacib oyun ərəfəsində Juventusun heyətində yeganə itki Marco Piazza-dır. Zədəsini yeni sağaldan Mançukiçin meydana çıxıb-çıxmayacağı isə oyun saatında bilinəcək. Barcelonada Sergio Busquets cəzalıdır, Rafinha isə zədə üzündən maçı buraxacaq. Yüngül zədələri olan Arda Turan və Aleš Vidal da Turinə yollanan heyətdədir.
Çoxları Barcelona'nın İspanya Ligasının son turunda Malaga'ya məğlubiyyətini Juventus maçı ilə əlaqələndirir. Luis Enrique'nin komandasının həqiqətən bütün gücünü bu oyun üçün saxladığını axşamki dueldə görəcəyik. Gecənin digər maçında isə Borussia Dortmund Fransa Ligasının lideri Monaco-nu qəbul edəcək. Hər iki komandanın heyətində cədəllər var. Amma bu maçın maraqlı mübarizə şəraitində keçəcəyinə yəqin ki təsir göstərməyəcək. Almaniya Bundesliqasının son turunda Bavariya tərəfindən darmadağın olan Dortmundlular şübhəsiz ki bu axşam azarkeşləri qarşısında bəraət qazanmaq üçün Monakoya qarşı bütün gücünü ortaya qoyacaq. Həm Juventus Barcelona həm də Borussia Dortmund Monako maçı saat 23:45-də başlayacaq. Artıq Çempionlar Liqası ilə vidalaşan Arsenal isə İngiltərə Premier Liqasında növbəti oyuna çıxıb. Maç Londonlar üçün olduqca uğursuzlanıb. Çempionatın outsiderlərindən olan Crystal Palace topçuları top atəşinə tutub. Arsenal'a yanaşı Galatasaray fanatları da çox üzgündür. Cimbom Türkiyə Super Liqasının 27-ci turunda Başakşehirdən ağır zərb alıb. Galatasaray Başakşehir ilə səfər oyununda Cimbom fanatlarının uzun müddət unutmayacağı məğlubiyyətlə üzləşdi. Oyuna sürəti başlayan Başakşehir futbolçuları 10-cu dəqiqədə hesabı xeyrinə dəyişdi. Emmanuel Adebayor çətinlik çəkmədən topu boş qapıya göndərdi. Meydan sahibləri çox keçmədən fərqi artıra bilərdi, amma Muslera əla reaksiya ilə Galatasarayı xilas etdi. Bir qədər sonra Muslera daha bir 100%-li topu qapıdan çıxara bildi. İstənilən halda hissənin sonunda Başakşehir ikinci qolu vurdu. Adebayor effektli baş zərbəsi ilə Qalatasarayı yenidən məyus etdi. Ümumilikdə rəqibi qarşısında çarəsiz görünən Qalatasaray fasilədən sonra 2 dəfə də oyuna mərkəzdən başlamağa məcbur oldu. Səhnədə isə yenə Adebayor idi. Toqol hücumçu bu dəfə də başda topu qapıya atdı. 3-0, amma bu da son deyildi. Heç olmazsa bir qolun əvəzini çıxmaq üçün irəli atılan Qalatasaray əksinə 4-cü dəfə qapısından top çıxarmalı oldu. Əks hücum zamanı qapçı Musleyranda keçən Mustafa Qalatasaraya həlledici zərbəni vurdu. 4-0. Məğlubiyyət Qalatasarayın bir pillə geri düşməsinə səbəb oldu. İndi 3-cü sırada Fənərbağçadır. Sarı lacivərdlərin 50 xalı var. Qalatasaray isə bu komandadan bir xal geri qalır. 4-0-lıq Qol güləşi üzrə Azərbaycan çempionatı başa çatıb. Yarış ötən ilin aprel döyüşlərində şəhid olan qəhrəman vətən övladlarının xatirəsinə həsr olunub. Qol güləşi üzrə növbəti ölkə çempionatı ötən ilin aprel döyüşlərində şəhid olan qəhrəman hərbiçilərimizin xatirəsinə həsr olunmuşdu. Yarışın açılış mərasimində çıxış edən Avropa Armrestling Federasiyasının vitse-prezidenti və Azərbaycan Qol Güləşi Federasiyasının prezidenti Cəsarət Əhmədov gələcəyin əskəri olan idmançıların da vətən uğrunda canından keçməyə daim hazır olduqlarını vurğulayıb. Aprel şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Dövlət himninin səslənməsi ilə açılış mərasiminə yekun vurulub və mübarizəyə start verilib. Yarış həm də mayda Bakıda keçiriləcək İslam həmrəylik oyunlarında çıxış edəcək Azərbaycan idmançılarına dəstək xarakteri daşıyıb. Aprel döyüşlərində şəhid olan şəhidlərimizə həsr olundu. Həm də ki, qarşıdan gələn İslam oyunlarına həm də bir dəstək kimi oldu. Hesab edirəm ki, qarşıdan gələn idmançılarımıza böyük bir stimul vermiş oluruq. İnanıram ki, idmançılarımız da İslam oyunlarında ölkəmizi layiqincə təmsil edəcəklər, ölkəmizin bayrağını qaldırıb himnin səsləndirəcəklər, öz ölkəmiz üçün bir daha da xalqımızı, millətimizi sevindirəcəklər. Bakı, Sumqayıt, Abşeron, Xaçmaz, Qusar, Qəbələ, İsmayıllı, Şamaxı, Astara, Qazax, eləcə də digər şəhər və rayonlardan 150-yə yaxın qol güləşçisinin mübarizə apardığı yarışda çempion adına bu idmançılar layiq görülüb. Cavidan Dadaşov, Elnur Allahverdiyev, Rəşad Babayev, Yalçın Rüstəmov, Elsevər Ağayev, Rəşad Kəsəmənli, Orxan Mustafayev, Emin Rəhimov, Hüseyn Əmənli, Rövşən Ağayev, Ehtiram Kərimov, Xıdır Məmməd Rızayev, Rəşad Ağayev, Elsevər Xasiyev, Rafiq Ağababayev, Şərif İsmailov, Rəşad İsrafilov, Renat Rəfiyev və Rüstəm Qurbanov. Çalışırıq ki, gənc idmançılar seçmişik. O gənc idmançılar istəyirik ki, həqiqətən də biz bu çəkdiyimiz bu əziyyətə görə istəyirik ki, o gənc idmançılar öz layiqli yerlərini tuta bilsinlər. Ən böyük məqsəd bundan ibarətdir. Çempionat bitdikdən sonra 60-a yaxın idmançının iştirakı ilə seçim turu keçirilir və burada fərqlənən 15 idmançı mayda Polşada keçiriləcək Avropa çempionatında iştirak etmək hüququ qazanıb. Bu buraxılışımızın sonuncu xəbəri idi. Sabah yenidən görüşmək ümidi ilə sizdən ayrılırıq. Salamat qalın.